Mən İmanova Məşuqə, Tərlan qızı, Cəbrayıl rayon Balinat kəndində anadan olmuşam. Hal-hazırda Qaradağ rayonu Sahil qəsəbəsində məcburi köçkünlər yaşayan uşaq bağçasında məskunlaşmışam. Qardaşım Məmmədov Osman Tərlan oğlu 2018-ci ildə cinayət törədib. Hal-hazırda 10 saylı cəza çəkmə müəssisəsində cəzasını çəkir. Ancaq onun vəziyyəti o qədər acınacaqlı, dözülməz. Onu işgəncələrə məruz qoyublar. İndi hal-hazırda penitensial xidmətin sentral balinsasında müalicə alınır. O ağır sağalmayan xroniki xəstəliyə düçar olub. Onun xəstəliyi çox ağır və dözülməzdir. Əli ayağı qanqrena eləyir. Ancaq indi hal-hazırda sənədləri Nərimanov məhkəməsindədir. Onun sənəti Ədliyyə Nazirinin baş tibb idarəsindədir. Onlar ona rəy verməlidirlər. Məhkəmə buna kömək eləmədilər. Ancaq onun nə rəy vermirlər, nə düz əməlli müalicəsi getmir. Atasının 80 yaşı var, özünün 3 dənə az yaşlı körpəsi var. Mən onu saxlayayım, yoxsa atasını saxlayayım, yoxsa onun 3 dənə az yaşlı körpəsini saxlayayım. Mən hara müraciət edeyim bilmirəm. Kimlərə müraciət eləmişsiniz bu vaxta qədər? Bu vaxta qədər hər yerə yazmışam. Prezidentə, Mehriban xanıma. Bütün istansiyaların hamısı bundan məlumatlıdır. Ancaq kömək eləyən yoxdur. Bəs onun törətdiyi cinayət işi ilə bağlı, yəni zərər ödənilmi? Zərər ödənilib, pul qaytarılıb, qızıl qaytarılıb. İbtidai istintaqda da var. Bu cinayəti törədən kimi elə bil ki, bunun götürdüyü məbləğin hamısını özü könüllü təhvil verib. Polisə təhvil verib. İndi hal-hazırda sağlıq durumu necədir? İndi hal-hazırda sağlığı çox pis, onun əl-ayağı qanqren eləyib, barmaq əməliyyat olunub, o biri barmaq çürüyür, bu birisi barmaqdan çirk axır, çox vəziyyəti çox kritik, çox kritik, ölümcül vəziyyət. Ancaq buraxmırlar ki, bu cəzasını çəkməlidir, onun gərək iki qılçası olmasın, iki əli olmasın, da iki qılçası olmayan ölüyə bərabərdir. Qan dayananda qanda olan 4-cü dərəcə reyno xəstəsidir. Bu qan laxtalanan kimi onun ələyəqi dayanır, qoylar arabaya, arabada gedir. Da bu ölümə bərabər olan bir xəstəlikdir. Reyno xəstəliyi də 4-cü, 5-ci dərəcədir, bunda da 4-cü dərəcədir. Bu 4-cü dərəcə reyno xəstəliyi deyir, o elə bir maddə var ki, deyir, orada bu xəstəliyi ilə bağlı cəza çəkmə müəssisəsinə bu xəstəlik yaramır da. Bu xəstəliyi olan insan cəza çəkmə müəssisəsini saxlamaq ixtiyar yoxdur. Ancaq buraxmır, buraxmır. Mən neyiniyim, hara gedim, kimə müraciət eləyim, kimə deyim. Dərdimi ki, mən bunun özünü saxlayım, atasını saxlayım, 3 dənə az yaşlı balasını saxlayım. Mən uşaq gücüm yoxdur mənim. Vəkili var mı bu? Vəkili var. Kazımov Osman. Osman müəllim onun vəkilidir. İndi hal-hazırda onunla bağlı məhkəməyə müraciət eləmişik. Osman müəllim də bunun vəkilidir. Ekspertizadadır. Daha göndəriblər ekspertiziya o iş üçün, o tip işlər üçün. Ekspertiza rəy verməlidir. Nazirliyinin ekspertizasına. Hə, Ədliyyə Nazirinin ekspertizasına. Hə, hə. Hmm. O iş ekspertizadadır. Hələ ki cavab da alınmayıb, verməyiblər. Vəziyyəti onun ağırdır, o çox şey, qeyri-adi xəstəliyə tutulub da Azərbaycanda. Bilirəm, baxıram. Sənədlərə baxıram. Onu buraxmalıdırlar, əslində buraxmalıdırlar. Elə mənim fikrim kimi də yaz ki, ona rəy verilməlidir və o buraxılmalıdır. O əsli var, o elə siyahı var, o siyahıda o xəstəliyin əlamətləri olan xəstəliklər var, bu da onun əlamətləri içindədir. Bir də vəsair ağır xəstəliklər var. Cinayət məcəlləsində göstərilir ki, vəsair ağır xəstəliklər olanda azad olunmalıdır. Bu da orada da var əlamətlər. Burada da mən bununla vəsair ağır xəstəliklər yazdım deyə orada konkret göstərmirlər, əlamətləri göstərirlər. Ondan da istifadə edir ekspertiza. Burada da vəsair ağır xəstəlikdir bu. Ağır xəstəlik olduğuna görə bu adamı buraxmalıdırlar.